Dekabrın 14-ünə keçən gecə saat 0:00-dan etibarən bütün ölkə üzrə sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiqinə başlanılır. Daxili İşlər Nazirliyinin şöbə rəisi polis mayoru Elşad Hacıyev bildirib ki, Nazirlər Kabinetinin qərarından irəli gələn vəzifələrin icrası məqsədi ilə Polis əməkdaşları gücləndirilmiş iş rejiminə keçib. O həmçinin vurğulayıb ki, Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərlərinin və Abşeron rayonunun ərazisinə, eləcə də Lənkəran, Masallı, Cəlləbad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Bilaçuvar və İsmayıl rayon mərkəzlərinə operativ və xüsusi təyinatlı nəqliyyat vasitələrinin, hətta belə yük daşıyan avtomobillərin, anamanın nəqliyyat vasitələrinin hərəkəti istisna olmaqla giriş-çıxış dayandırılır. Bakı, Quba e Bakı, Qazax, Güdüştan e, yollarında eləcə də Bakı, e, Sumqayıt, e, Abşeron ərazilərində magistral yollarını birləşdirən yol qovuşaqlarında və nəzərdə tutulan müvafiq stansiyalar postlar e, qurulacaqdır ki, burada e, əsas məqsəd e, müvafiq icazəsi olan şəxslərin hərəkətinin tənzimlənməsidir. Qurum rəsmisi qeyd edib ki, bununla yanaşı, sərt karantină rejimi tətbiq olunan ərazilərdə post patrul, yol patrul, eləcə də polis və daxili qoşunların hərbi qulluqçularından ibarət nariyət qrupları piyada xidmətlərinə cəlb olunacaq. Əsasən e, icazə e-gov.az portalından icazə almaqla 8103 nömrəsinə qısa SMS və e-təbib e, e, qeydiyyat informasiya sistemindən icazə almaqla hərəkət tənzimlənməlidir. Bu tənzimlənmənin həyata keçirilməsi üçün bütün daxili işlər orqanlarının şəxsiyyət hansısa xidmətə cəlb olunublar, onlar yerlərdə karantin rejim qaydalarının təmin olunması üçün bütün nəzarət profilaktik tədbirləri həyata keçirəcəklər. Bundan əlavə şöbə rəisi qeyd edib ki, məişət tullantlarının atılması ilə bağlı icazə tələb olunmur. Mövcud norma və tələblərə əsasən hər bir şəxs sərtləşdirilmiş karantin rejimi dövründə açıq havada, qapalı məkanlarda tibbi maskalardan istifadə etməli, sosial məsafəni gözləməlidir. O ki, qaldı ev heyvanlarının xüsusilə itlərin gəzdirilməsi məsələsinə bu yalnız 8103 nömrəsindən icazə almaqla mümkün olacaq. Şöbə rəisinin sözlərinə görə qaydalara əməl etməyən, müvafiq icazə əsasında hərəkətə ehtiyatsız yanaşan şəxslər barəsində qanunvericiliyə uyğun müvafiq tədbirlər görüləcək qeyd edək ki, sərtləşdirilmiş xüsusi karantin rejimi 2021-ci ilin yanvarın 18-də saat 0:00-dək .00 tətbiq ediləcək.